Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Ukrayna qoşunlarının bəzi bölmələri Severodonetsk uğrunda gedən döyüşlərdə şəxsi heyətinin 90%-ə qədərini itirib. Gündem az xəbər verir ki, bunu Rusiya Milli Müdafiə Nəzarət Mərkəzinin rəhbəri Mikhail Mizintsev deyib. Mizintsev söyləyib ki, ağır itki verən Ukrayna Silahlı Qüvvələrinin bölmələri Lisiçansk istiqamətində geri çəkilir. Onun sözlərinə görə Kiyev hakimiyyəti kimyəvi çirklənmə zonası yaratmaqla Rusiya ordusunun irəliləyişini ləngitmək üçün Birləşmiş Taktiki Qrupa Severodonetskdə 100 ton selitra və turşu olan konteynerləri minalamaq əmri verib.